Salam, hörmətli izləyicilər. Bugünləri demək, DİM-in onlayn sınaq keçirdiyi 4-cü qrup üzrə 1-ci nümunəsinə baxırıq, yəni ki, onlayn sınaqlarının. 1-ci sualda gördüyümüz kimi qrafikdir və burada deyir, qələvi metalın xlorid turşusuyla reaksiyasının qrafikinə əsasən metalın nisbi atom kütləsini müəyyən edin. İlkinci olaraq burada qələvi metalın xlorid turşusuyla qarşılığı təsirinin qeyd edərik. Misal üçün deyək ki, qələvi metalı M ilə işarə etsək, M plus H xlor alınacaqdır. M xlor plus H2. Burada niyə metalı bir valentli götürdüm? Çünki diqqət etsəz, burada yəni qələvi torpaq metal, qələvi metal deyir. Üzr istəyirəm, qələvi metal deyir. Əmsallaşdırdıqda bura 2, 2, 2. Düşür və 8-dən gördüyümüz kimi kütlə gəlib düşüb 2.4-ə. Yəni, bunun kütləsinin azalması reaksiya daxil olan metalın kütləsini göstərir. Buradan da 8-dən 2.4 çıxanda 5.6 qram metal edir. Yəni ki, reaksiya 5.6 qram metal daxil olub və bu zaman görürəm ki, bizə deyir 0.4 mol hidrogen ayrılıb. Burada yazıram 0.4, amma 2 mol, yəni ki, kütləsindən götürsün, metalın kütləsini bilmədim, 2M metal daxil olduğu zaman 1 mol hidrogen qazı ayrılır. Buradan tənasib qrup 2M-i tapsaq, 2M bərabərdir 56 vırsın 1 bölünsün ki, bu eləyəcəkdir 14, M bərabərdir, çıxacaqdır, burada 7, yəni ki, M-in qiyməti 7 edəcəkdir hesablamada, bu da Y variantına uyğun gəlir. Birinci sualda, ikinci sualda kalsium oksidin, yəni ki, burada gördüyümüz kimi Venn diaqramında duza və turşuya aid olanlar, yəni ki, hansı reaksiyada duz və hansı reaksiyada turşu alınır. Birinci reaksiyada kalsium sulfat plus su, gördüyümüz kimi duz alındı yalnız, yəni ki, burada olanlardan. Demək, 1 bura daxildir, X-ə daxildir, sonra kalsium sulfat yenə bu aşağı, bu hissədə də yenə kalsium sulfat alınır. 2 də daxil oldu yalnız duzlara. Xlorlu su, yəni ki, suyun üzərinə xlor gəldiyimiz zaman H xlor plus H xlor O O alınır. Burada gördüyümüz kimi yalnız turşu alındı. 3 yalnız Z-ə aiddir. Sonra 4-də baxsaq, 4-də də yalnız duzlar alındığını görərik. Yəni ki, kalsium sulfit plus kalium sulfit plus kalium sulfit plus su alındığını müşahidə edirik. Burada görürük ki, yalnız və yalnız duzlardır. Ona görə 4 də X-ə daxil oldu. 1, 2, 4, 3, 5 də ki, burada həm turşu təsir nəticəsində, həm metasilikat turşusu, həm də ki, natrium xlorid alınacaqdır. Ona görə də bura 5 Y-ə daxildir, yəni ki, 1, 2, 4, 5, 3, bu da ki, D variantına uyğun gəldi ikinci sualda. İkinci sualda deyir, etan və izomeri olmayan X alkanından ibarət 3.5 mol qarşılığın hidrogenə gələn nisbi sıxlığı 14-ə bərabərdir. Qarışıqdakı karbon atomlarının mol sayını hesablayın. İlk öncə deyir, orada X alkanı izomeri olmayandır. İzomeri olmayan alkan 2 dənədir. Biri CH4-dür, yəni ki, etandan başqa. Yəni ki, etandan başqa. Ha, çünki orada etanı verib. Bir də C3H8 izomeri. Deyir ki, bunların izomeri yoxdur. Bu hissədə biz, demək, artıq hidrogenə görə deyir, bu qazların orta molekul kütləsinin nisbi sıxlığı 14-dür. Yəni ki, D qarışıq, M qarışıq bölünsün 2, bərabər deyir 14-ə. Biz də buradan bilirik ki, M qarışığın molekul kütləsi, orta molekul kütləsi 28 çıxır. Və biz burada metanı götürürük. Yəni, ikisinə görə də hesablama aparmalıyıq. Yəni, C3H8-də alınmayacaq, metanda alınır bu. Yəni ki, kütləsi uyğun gəlir. Yəni, iki hesablama. Birinci metanı götürdüm. Mən elə ikisinə görə də hesablama. Çox vaxt aparmır. Yəni ki, sadə bir tənli üzrə, yəni sistem tənli üzrə həll olunur bu. Yəni, çünki əgər N götürsün, iki məçullu
Burada üçüncü məçhul da gəlir, N də gəlir. N-i oradan tapmaq mümkün olmur. Yəni ki, birdən ümumi formul 14N plus 2 ilə hesablamaq mümkün deyil bunu. Bunun üçün də burada biz CH4-ü götürdük. Demək, hesabladığı da burada, əgər birin CH4, birindəki CH6 götürsək, deyək ki, A mol CH6-nı götürmüşük, B mol da CH4-ü götürmüşük. B mol da CH4-ü götürmüşük. Bunların, deyir, orta deyir, molar kütləsi 28 olub. Bunun üçün də, yəni ki, CH6-nın orta molar kütləsi 20-30 edir, daha doğrusu. Burada da CH4 16 edir. Bunlar üçün orta molar kütlə hesabladığı da, yəni ki, 28 bərabərdir. A vurulsun 30, üzərinə gəlinsin B vurulsun 16. Bölünsün, A plus B-nin cəmi də bizə orada verilib ki, 3,5 moldur. Edib 3,5. Və buradan da nəticə çıxır ki, A vurulsun 30, üzərinə gəlinsin 16B bərabərdir 98-ə. Sonra bunlar 2 hər tərəfi ixtisar edəsək, burada qalacaq 15A plus 8B bərabərdir 49 edir. 49 edir, yəni ki, bu tənlikdən bu çıxdı. Və biz də bilirdik ki, A plus B-nin cəmi 3,5-dir. Buna sistem tənliyi kimi yanaşsaq, sistem tənliyi kimi yanaşsaq, həll etsək, aşağını mənfi 8-ə vurduğumuz zaman, mənfi 8-ə vurduğumuz zaman, demək, alınacaq, yuxarı hissədə elə olduğu kimi qalır 15A plus 8B. B-ni mən ixtisar buradan eləmək istəyirəm, A-nı tapmaq istəyirəm. 8B bərabərdir 49-a, yəni ki, toplama üsulu ilə. Aşağını da mənfi 8-ə vurduğumuz zaman mənfi 8A çıxılsın, 8B bərabərdir. Demək, 3,5-ə vuranda mənfi 28 edəcək. Mənfi 28. Bunları tərəf-tərəfə topladığımız zaman, yəni mənfi 8B ilə 8B ixtisar gedir, 15A ilə mənfi 8A-nı topladığıda bizə verəcəkdir 7A bərabərdir 21-ə, A da bərabərdir 3 mol çıxacaq. Gördüyümüz kimi burada 3 mol CH6 çıxdı, yəni bundan 3 mol. B-dəki 0,5 mol olmalıdır ki, bunların cəmi bərabər olsun. 3 mol 0,5 mol. 3 molun tərkibində 6 ədəd karbon atomu edər. Yəni ki, 6 ədəd karbon atomu CH6-da, CH4-ün 0,5-ində də 0,5 mol ilə karbon edər. Çünki karbon atomu sahibi 1-dir. Topladıqda bizə bu 6,5 verəcəkdir, yəni cavab. Bu da ki, 3-də C variantına uyğun gəlir. Atom planetar modelinə görə 4-cü sualda. Atom planetar modelinə əsasən onun dövrü sistemdə mövqeyini müəyyən edin. Görürük ki, xarici energetik səviyyədə olan ikinci energetik səviyyə, iki energetik səviyyə var. Yəni ki, bu hissəyə diqqət X qoydum, xəttin üstündə diqqət edəcək. İkinci energetik səviyyə. İkinci energetik səviyyədə də ki, elektronlar isə 1, 2, 3, 4 və bunun 4-cü qrup olduğu artıq məlumdur. İkinci dövr 4-cü qrup elementidir. İkinci dövrdə də bu 2s, 2, 2p, 2 olacaqdır. Yəni ki, 4 elektron olması üçün. Bu da görür ki, p elementidir, əsas yarım qrup eləyər. Yəni, ikinci dövr 4-cü A qrup elementi edəcəkdir. 4-də bu da A variantına uyğun gəlir. 5-ci sual, karbon monoksidin deyir,
molekulda kimyəvi rabitənin yaranmasında oksigen atomu neçə elektron iştirak edir? Diqqət edək. Biri donor akseptordur, qalanları isə adi şərikli elektron cütü. Bu iki elektron oksigenə məxsusdur, yəni ki, yəni oksigenin iki şərikli elektronu burada iştirak edir. 2 ədəd. Plusdakı burada da bir tək, bir tək cəmi etdi 4. Yəni 2 plus 2 4 ədəd edəcəkdir. Yəni ki, bu 4 ədəd E variantına uyğun gəlir. Burada 4 ədəd tək elektronlar karbon və oksigen şərikli elektron cütü hesabına əmələ gəlib. Amma 1 ədəd də donor akseptor mexanizmi üzrə əmələ gəlmişdi. Nəticədə 4 elektron oldu. Bu da E variantına uyğun gəldi. Altıncı sual. Diqqət edək buna. Demək, X maddəsi deyəndə, yəni ki, burada yəqin ki, halogenlərdən söhbət gedir bütün cavablarda. X Z-i çıxarda bilir. Y X-i çıxardır. T də Y-i çıxardır. T Y-i çıxardırsa, demək bütün, yəni ki, Z və X-i çıxarda bilir. Yəni ki, T, Y-i çıxardırsa, bütün hamısını çıxarda bilir. Demək, T burada ola bilər flor. Bu doğrudur. Yəni ki, T hamısını çıxarda bilirsə, flor ən başda gəlir. Sonra, Y-X-i çıxarda bilirsə, Y-X-i çıxarda bilirsə, demək, bu xlor ola bilər. X xlor ola bilər. Xlor bromu çıxarda bilər. Və yaxud da ki, brom olsa, baxa görə, Y-X-i çıxardır, bəli, bromu. Bromdakı Z-i çıxarda bilir. Bu doğrudur, elə A variantı etdi burada, gördüyümüz kimi. Yəni ki, T-F oldu, ondan sonra Y-xlor olar, çünki bu ardıcıllığına gedə bilər. Y-xlor olacaqdır, çünki Y yuxarıdan aşağıya doğru gəldikcə özündən sonrakiləri çıxarda bilirdi. Y-xlor olacaq. X-dəki brom olar. X-dəki brom olar. Z-ə də yod qalır. Bu da ki, A variantı edir cavabda. 7-ci sual. X qazı hansı maddələr reaksiya daxil olur? Amoniumun duzluğunun suda məhlulun üzərinə əsas gəldikdə, yəni qələvi gəldikdə, amoniak qazı ayrılır. Bunu bilirik, amoniakın təyini reaksiyalarındandır. Amoniakdakı H-xlorla girib NH4 xlor, sonra mis oksidlə mis plus N2 plus H2O əmələ gətirir. 2 ilə reaksiya gedir. Sonra 2 ilə reaksiya daxil olur. Bir də ki, 4 ilə də daxil olur. Karbamid əmələ gətirir. 1, 2, 4. A variantına uyğun gəlir 7-ci sualda. A maddəsini, demək, variant bu tərəfdədir, bu hissədədir cavablar. Deyir, A maddəsini su ilə qarşılıqlı distillə etməklə, B maddəsini su ilə qarşılıqlı isə süzməklə. Demək, B maddəsi su ilə müxtəlif cinsli, A maddəsi isə eyni cinsli qarışıq əmələ gətirir. Su ilə eyni cinsli qarışıq əmələ gətirən etil spirti ilə sirkə turşusudur, yəni 1-4. Qumla əhəng isə müxtəlif cinsli əmələ gətirəcəkdir. 1-4-2-3 1-4-2-3-dəki B variantına uyğun gəlir bu hissədə. 9-cu sual 9-cu sualda da deyir, Y maddəsi üçün nə doğrudur? Diqqət etsək, burada Wurst reaksiyası üzrə C4H10 alınır. Burada da Kriking kimi götürsək, C2 H4 alınacaqdır. Yəni, CH2, 2 qat rabitə, CH2. Molekulunda 5 sigma, 2, 4, bu da 1, 5, doğrudur. 5 sigma var, bir də pi rabitə, bu da doğrudur. Elə A variantı doğru gəlir. Suda yaxşı həll olur, xeyr. Sis transizomeri, xeyr, yoxdur. Yanmır, yanır. Molekul xətti quruluşludur, xeyr, xətti quruluşludur, 120 dərəcədir. Çünki hər iki karbon atomları SP2 hibridləşmə halındadır. 2 qat rabitə ətrafında olanlara belə demişdik. 10-cu sual. 10-cu sualda deyir, sxemdəki 1-ci, 2-ci və 3-cü reaksiyaların praktik çıxımları müvafiq olaraq 80%, 50% və 100%-dirsə, 196 qram sulfat turşusu almaq üçün neçə mol sink sulfid lazımdır? Bunu 196 qramı mol miqdarına çevirək, 1-ci bizim üçün rahat olsun deyə. 196-nı bölərik 98-ə edəcəkdir, yəni 2 mol sulfat turşusu.
2 mol sulfat turşusu 100% çıxımla SO3-dən elə 2 mol SO3 götürsə 100% çıxımla 2 mol sulfat turşusu almaq olar. Sonra diqqət etsək, SO3-ü 50% çıxımla SO2-dən alıblar. Yəni ki, 2 dənə SO3 almaq üçün bizə 4 dənə SO2 lazım olacaq. Çünki 50% çıxımladır. 100% çıxımla 4 mol olardı, 50% çıxımla 2 olur. Yəni ki, 50% ilə 2-dirsə, 100% ilə neçə olar? Bu da ki, 4 edir. Yəni ki, 4 mol SO2 lazımdır bizə. Və 4 mol SO2 də ki, 80% çıxımla alınıb, gördüyümüz kimi. Yəni, bunun üçün də tənasib qursaq, 80% ilə 4 mol, 100% sink sulfid ilə X alardıq. Niyə? Çünki 100%-in təkmi, sink sulfidin birindən 1 alınır. Çünki təkmində 1 ədəd kükürt vardır. Ona görə bura X qoysaq, X bərabərdir. 400 bölünsün 80-ə, ixtisar getdi, qaldı 5. Bu da ki, A variant edir. Yəni, bunların hər birindən, yəni ki, birə-bir alındığına görə bu formada getdi. Sink sulfidin tərkibində 1 mol, 1 molda 1 mol kükürt atomu, SO2-də də 1 molda 1 mol. Əncə, indi deyək ki, burada sink sulfidin tərkibində 1 molunda 2 dənə kükürt olsaydı, bunun yarı-bayarı, yəni ki, 2,5 mol sink sulfid yəni, lazım olardı, əgər dediyim kimi yəni, şərtdə olsaydı. Sonra 11-ci sual. Nə deyir burada? Deyir, qarışıqda hidrogen və oksigen atomlarının sayını verib, kükürdün mol sayı, reaksiya daxil olan kükürdün mol sayını deyir hesablayın. Qarışıqda 17 mol qaz qarışığı qaz olarsa. Deyək ki, hidrogenin kütləsi A qramdır. Oksigenin kütləsi də A qram olubsa, bunların kütlələri, yəni oksigen bilirik ki, demək, mol miqdarı deyək ki, B-də isə hidrogeni 16 B götürməliyəm. Çünki hidrogen oksigendən 16 dəfə yüngüldür. Hidrogen oksigendən 16 dəfə yüngüldür. Və bizə də deyir ki, bu 16 B üstə B, 17 B, yəni 17 B 17-yə bərabərdir. B də özü 1 moldur. Yəni ki, 1 mola bərabərdir. Gördüyümüz kimi burada da 1 mol oksigenə nə qədər kükürt düşür? S plus O2 reaksiya daxil olanda SO2 əmələ gətirir. 1-1 oksigen demək kükürtlə oksigen, bəli, SO2 1-1 reaksiya daxil olur. Kükürt hidrogenlə reaksiya daxil olanda H2 plus S yenə 1-1 reaksiya daxil olur. Buradan da görürəm ki, 16 dənə hidrogenlə 16 dənə kükürt reaksiya daxil olar. Nəticədə N1 oldu 16, bu oldu 1. 16-nın da 1-ə nisbəti elə bizə 16 verir. Bu da B variantına 11-də uyğun gəlir. 12-ci sual. 12-ci sualda deyir, H3PO4 bu turşuların bərabər mol miqdarda götürülmüş maddələrin reaksiyadan alınan duz tiplərini müəyyən edin. Hamısı deyək ki, eyni. Bu da 1 mol götürülüb, bu da 1 mol götürülüb, bu da 1 mol götürülüb, bu da 1 mol götürülüb. Biz əsasların turşuluğuna, turşuların da əsaslığına baxırdıq. Burada diqqət ediləsi məsələ, OH 1 molla 1 mol H3PO4 sərf olunsa, burada hansı duz əmələ gələr? Fikir verək, kalsium OH2-nin tərkibində 2 dənə OH qrupu var, H3PO4-də isə 3 dənə. Demək, bunun birinə bir reaksiya daxil olsa, OH qrupları maksimum 2 dənə hidrogeni neytrallaşdıra bilər. Nəticədə biri artıq qalacaqdır. Bu da olacaqdır. Kalsium HPO4 şəklində olacaqdır. Alüminium OH3, yəni burada turş duz alınacaqdır. Yəni bir reaksiyası üzrə turş duz alınır. Bu da ki, bir yerdə var, yəni C variantında. Amma sonra ikilərə də baxaq. Kalsium OH2-nin üzərinə sulfat turşusu gəldiyimiz zaman görürük ki, 2 əsaslı turşudur bu. Bu da ki, 2 turşulu əsasdır. Nəticədə normal duz əmələ gələr. Yəni ki, bu 2 dənəsi, bunun da 2 dənəsi neytrallaşdırar. Normal duz əmələ gələr. 4 normal duzdur. 4-ü normala daxil etdik. 1-i turşa daxil etdik. Sonra
Alüminium OH tərkibində 3 dənə, bunda da 3 dənə. Demək 2-də də normal duz alınır. Yəni 2 4 normal duz alınır. Alüminium OH üçün tərkibində 2 3 dənə OH qrupu olmasına baxmayaraq bunda 2 dənədir. Demək sulfat turşusunun 2 dənə hidrogeni maksimum 2 dənə OH ilə birləşər. Nəticədə alüminiumun 1 dənə OH-ı artıq qalar, əsası düz əmələ gələr. Bu da ki 3-də baş verir. Yəni ki yalnız 3. 2 4 1 3 bu da ki C variantına uyğun gəlir 12-ci sualda. 13-cü sual, reduksiya edici verildiyi elektronların sayı 9 Na. Oksidləşdirin reduksiya olunan burada bir dənə x artığı yazılıb. Demək, reduksiya edicinin verdiği elektronların sayı 9 Na, oksidləşdiricinin reduksiya olunan miqdarını hesablayın. Tənliyi əmsallaşdıraq. Birinci, sıfırdan gəlib müsbət 2, 2 elektron fərqi. Azot müsbət 5-dən gəlib müsbət 2-yə 3 elektron fərqi. 3 atarıq bura, 2 atdıq bura. 3 2-nin 6, bu da 2 8 nitrat turşusunun qabağına düşdü. 3 misin qabağına düşdü. Yəqin ki 4 də suyun qabağına düşəcək. 8 3 üçün 24, 2 üçün 6, 6 üçün 18, 18 bu da 2 20, 24 oksigenlər də bərabərdir. İndi de diqqət edək, reduksiya edicinin verdiyi elektronların sayı. Reduksiya edici, yəni oksidləşən misin verdiyi elektronların sayı. Görürəm ki, burada 3 dənə mis elektron verib, nəticədə 6 elektron edir. 6 Na elektron verir 1 molda, yəni ki, normalda. Oksidləşdiricinin reduksiya olunan miqdarını tapın. Reduksiya olunan miqdarını, oksidləşdiricinin reduksiya olunan miqdarını. Burada da görürəm, 6 Na mis elektron verdiyi zaman azotun 2 dənəsi reduksiyaya uğrayıb. Yəni ki 2 yazaram. 9 Na olduğu zaman x yazaram. Çünki bizdən 9 Na istəyir. X də bərabərdir. 9 vurursan 12 bölünsün 6. Bu da eləyəcəkdir 3. D variantına uyğun gəldi. 13-cü sual. 14-cü sual. Hər hansı bir sualla burada yəni izah elədiyimiz suallarla onu da nəzərə alın ki, hörmətli izləyicilər, axşam çağı yorğunluq olur. Bəzən görürsünüz ki, bəzi məsələlərdə əmsallaşdırmanı etmədən reaksiyaları yazıram. Yorğunluq da artıq istəyirəm ki, həm sizlərə nəsə bir bacardığım qədər köməkliyi göstərim. Onun üçün də yorğun olsam da belə, yəni onu sizi yəni ki, istəyirəm ki, nəsə köməkliyim dəysin deyə bu videonu çəkib hazırlayıram. Yorğun olanda da bəzən bir görürsünüz ki, nəsə nəzərdən qaçır istər istəməz. Əgər nəsə belə bir qüsurum olarsa, gərək üzrlü hesab edəsiniz. 10 qram A maddəsi parçalandıqda 15,7 kilojoul istilik udulmuşdur. Termokimyəvi tənliyə əsasən A maddəsini müəyyən edin. Fikir verək, 15,7 kilojoul ayrıldığı zaman 10 qramdır. 157 isə 1 mol parçalanır. Demək, burada tənasüb qursaq 15,7-yə 10, 157-yə x, x bərabərdir. Yəni x-in MR-i, yəni A maddəsinin MR-i 100 qram çıxacaqdır. Bu da kalsium karbonata uyğun gəlir. Yəni burada MR-ləri hesablamaq lazımdır bir-bir. Bu da ki, Y variantında olacaqdır. Yəni kalsium karbonat. Artıq 4-cü qrupa hazırlaşan şagirdlər kalsium karbonatın kütləsinin elə əzbəri artıq bilirlər. Maddə X sadə formulu CH aqreqat maye bromlu su rəngsləşdirmir. Burada heksan çıxıldı. Çünki sadə formulu CH-a uyğun gəlmir. Etilenlə asetilen də çıxılır. Niyə? Çünki bunlar bromlu su rəngsizləşdirirlər. Toluol da CH formulu, sadə formuluna malikdir. Ona görə toluol isə bromlu su rəngsizləşdirir. Onun tərkibində olan benzolun tərkibində olan CH3 qrupu qismən təsir edir ki, rəngsizləşdirməyə. Yəni ki, artıq 2-4-6 istiqamətində bromu özünə birləşdirir. Amma benzol isə bromlu suyu rəngsizləşdirmir. Yəni ki, birləşmir. Bu da ki, C variantına aiddir. 16. Fosforun verilmiş allotrop şəkildəşmələr üçün nə ümumidir?
üçün nə ümumidir? Atom kristal qəfəsinə malikdir. Xeyir, yəni ki, bu molekulyar kristal qəfəsə malikdir. Bir olmadı. Suda həll olmur. Bu doğrudur. İkinci götürürük. Karbon disulfiddə həll olur. Ağ fosfor həll olur. Digər, yəni ki, həll olmur. Karbon disulfiddə həll olur. Üç getdi. Adi şəraitdə bərk haldadır. Bu doğrudur. Molekul kristal qəfəsinə malikdir. Bu da doğru deyil. Çünki yalnız bu molekulyar, yəni ki, kristal qəfəsinə malik olanlara aiddir. Bu da ki, ağ fosfora, yəni 2-4 edir. B variantı uyğun gəlir. 16-cı sual. 17-ci sual. XYZ halogenlərinin atom radiuslarını müqayisə edək. Gördüyümüz kimi, burada demək, xlorlu su. Xlor, yəni ki, su ilə reaksiya daxil olduğu zaman, xlor, yəni su ilə reaksiya daxil olduğu zaman, H-xlor plus H-xlor O əmələ gəlir. Bu artıq xlordur. Yəni ki, bunu bildik. Digəri də ki, yəni Y maddəsi də ki, flor olacaq. Niyə? Çünki flor su ilə reaksiya daxil olduğu zaman oksigeni sıxışdırıb çıxardır. Yəni ki, flor su ilə reaksiya daxil olur, oksigeni çıxardır. Digəri də ki, yod məhluludur. Yəni, yod olmalıdır. Bu istiqamətdə demək, yod. Halogen atom radiusunu müqayisə edin, deyir. Yəni ki, flor, xlor, yod istiqamətində artıq görürük ki, radius nə olur? Bu istiqamətdə artır. Yəni ki, yod istiqamətində artır, müqayisə edin. Halogen atom radiusunu müqayisə edin. Yəni ki, bu oldu Z, bu oldu Y oldu flor, X də oldu xlor. X də oldu xlor. Artma müqayisə edək deyə biz də görürük ki, burada hamısının böyükdür nə verib. Yəni Z böyükdür X-dən, X də böyükdür Y-dən olur. Z böyükdür X-dən, X də böyükdür Y-dən. Y variantı uyğun gəlir buna. Bu sualda. 18. 1,5 mol C2H6 və 1,5 mol X maddəsi götürülüb. Ki, eyni şəraitdə bərabər həcmə malik birinci və ikinci qablarda olan qazların kütlələri bərabərdir. X qazının molyar kütlələrini müqayisə edin. Bərabər həcmə malik deyirsə, demək 1,5, 1,5. Buranı 3 mol götürüblər. Çünki bərabər həcmə deyir. 3 mol CH4-dəki CH4-ün emiri 16-dır. 3-ə vuranda 48 edəcəkdir. Burada 48 qram maddə vardır. CH6-nın da kütləsi bilirik ki, 30-dur. 30-u da ki, 1,5-ə vırdığımız zaman, 1,5-ə vırdığımız zaman edəcəkdir 45. Yəni, burada 45 qram CH6 var və 3 qram da ki, X-in kütləsinə düşür. Olan qazdan kütləri var, X qazının molyar kütləsini hesablayın. Bu da görürük ki, 1,5 molu 1,5 molu 3-dür. 1 molunun kütləsi X edər. X də bərabərdir. Buradan çıxacaqdır 2. Yəni ki, X qazın molyar kütləsi Y variantına uyğun gəlir. Sonra 19-cu sual. Alken verilib. Alken molekulunda sigma rabitələrin sayı. Alkenlərin ümumi formulu SnH2N-dir. Və sigma rabitələrinin sayıdakı 3N-1 olur. Çünki N-1 sayıda karbon atomu 2N ədəddə demək, hidrogen atomlar sigma rabitə əmələ getirir. Bu da bərabər 3N-1 bərabərdir 11, N bərabərdir 4 çıxır. Bu 4 dənə karbon atomundan ikisi bilirik ki, 2 qat rabitə ətrafındadır. Qalanları isə demək,
kənardan istənilən yerdən birləşdirir. Yəni ki, S böyük 3 olacaqdır. S böyük 3, S böyük 3 yazdığımız zaman. Bunda da görürəm ki, 4 dənə hibrid var. Bunda da 4. Ümumi formul olacaqdır S4H8. Çünki 4 ədəd karbon oldu. Və 4 ədəddə, 4 ədəd bu tərəfdə, 8 ədəddə hibrid orbital oldu. S4H8 molekulda S3 hibrid orbitallarının sayı. Burada nəyə səhv elədi? 3N, N bərabərdir 4 çıxır. S4H8. Deyək ki, bunlardan hər hansı biri, cavablarda düzgün cavab yoxdur. Ola bilsin, yazanda mən yenə səhv etmişəm oradasa. Bunlardan hər hansı birini 8 götürə bilərdi. Yenə mən bir diqqətlə baxım. Molekulda S3 hibrid orbitalların sayı. Molekulda sigma, ümumi sigma rabitələrin sayını soruşur. 11 deyir. Bəli, 3N-1 bərabərdir 11. 3N bərabərdir 4 çıxır. Bəzən bir dörstü yorğun oluram. Hesablamalarda mən qədər səhv edirəm. Möyrə yenə diqqətlə baxın. N bərabərdir 4 çıxır. 4 ədəd olanda 2 ədəd karbon atomu SP2-dir. 2 ədədi də SP3 olacaqdır. SP3-lərdə də 4 hibrid orbital olduğu 8 edir. S4H8 8 olmalıdır. Burada misal üçün deyək ki, elə B variantını götürək. Çünki olur, bəzən mən yazan teksti səhv yaza bilərəm. 4-cü dövrə əlavə yarım qrup elementi X, neytral atomda olan elektronun ümumi sayı, S elektronları, P elektronları. Burada P elektronlarının sayına görə A-nı tapa bilərik. Niyə? Çünki 4-cü dövrün əlavə yarım qrup elementində P elektronlarının sayı demək olar ki, dəyişmir. S-in sayı dəyişə bilər. Məsəl üçün 4S1, 3D10 olduğu vəziyyətlər var və yaxud da 4S1, 3D5 vəziyyəti. Ondan sonrakilarda 4S2 olur. Ona görə də bunu nəzərə alaraq P-yə görə A-nı hesablayaq. Demək, 1S2, 2S2, 2P6, 3S2, 3P6. Bundan sonra 4S və 3D orbitalları gəlir. Bunu da hesablamaq üçün biz burada P orbitalına görə hesablama aparacaq. Gördüyümüz kimi P-də 12 ədəd elektron var. Bu 12 dədir A plus 7-yə bərabərdir. Demək A-da 5 ədəd elektron var imiş. A 5-dirsə, demək D yarım səviyyəsində də 5-dir. D yarım səviyyəsində də 5-dir. D yarım səviyyəsində 5-dir. Burada isə 7 ədəd S orbitalı olur. 7 ədəd S orbitalı olursa, baxa görə 2, 4, 6, S-ə də 1 düşürmüş. Çünki burada A plus 2 bizə 7 verəcəkdir. 4S1, 3D5 olduğu zaman bu da 24-də uyğun gəlir. Bu da D variant edəcəkdir 20-ci sualda. 21. Mis nitratın parçalanması. Mis nitrat bilirik ki, orta aktiv metalın parçalanması kimi parçalanır. Mis 2 nitrat. Mis oksid alınır. Plus NO2, bir də O2. O2 alınacaqdır. Mis oksid NO2, O2. Bu da B variant uyğun gəlir 21-ci sualda. 22-ci sual. Qeyri metallar X, Y və Z qat nitrat turşusu götürülmüşdür. Qat nitrat turşusu götürülüb. Hansı olar deyir. Artıq buradan formullardan da bəllidir. Yəni ki, karbon Y karbon olar, X fosfor olar, çünki H3PO4, Z-dəki S olacaqdır, PCS D variantına uyğun gəlir. Sadə sualdır bu, yəni ki, ən azından məntiqlə yəni tapmaq olur turşulan formullarına uyğun ki, bilməsək belə. Ammoniak və hidrogen su ilə xlorid turşusu məhluludur. 200 qram 36,5% xlorid turşusu məhlulu. Yəni ki, 200-ündə x qram, 100-ündə isə 36,5 qram xlorid turşusu var. Buradan da x-in qiyməti çıxır 71.
Yəni 71 qram, yəni 2 mol H klorumuz var. 2 mol H klor neçə mol ammoniakla reaksiya daxil olduğunu birinci hesablayarıq. Görürük ki, 1-ə 1 düşür də, yəni ki, NH4 klor edəcəkdir. 1 molu ilə 1 moldursa, 2 molu ilə də 2 mol NH3. 2 mol NH3-ün də həcmi edəcəkdir 44,8. Hidrogendəki xlorid turşusuna reaksiya daxil olmadığı kimi, olmadığından olduğu kimi, yəni ki, bu tərəfdən çıxacaqdır qabın digər tərəfindən. 44,8 plus 11,2, bu da bizə verəcəkdir 56. 56-da da ki, hidrogen ilkin qarşıqda həcm payını istəyir, 11,2 vırılsın 100. Bunları ixtisar elədik, qaldı 20%. Yəni ki, cavab 20% edəcəkdir 23-cü sualda. 24. Tərkibində B qram su olan M qram məhlula müəyyən qədər su əlavə edərək tərkibində C qram su olan məhlul alınmışdır. Demək, məhlulun kütləsin birinci deyək ki, M-dir. M qəbul ediblər və bu M-in tərkibində B qram su var. M-in üzərinə plus x gəldiyimiz zaman, M plus x gəldiyimiz zaman, demək, M plus x gəldiyimiz zaman məhlulun kütləsi nə qədər olar? Bunu hesablayaq. M plus x-i tapmaq üçün də S-nin ilk öncə hesablanması lazımdır. S bərabərdir M plus B. Düsturuna əsasən buradan hesabladıq da S bərabərdir M plus B olduğunda və məhlulun tərkibində duzun kütləsi də ki görürük ki B qram ilkin məhluldadır. İlkin məhluldan da B-ni çıxanda bizə duzun kütləsini verər. Yəni ki bu duzun kütləsi olacaqdır M minus B. M-B duzun kütləsi olacaqdır. Duzla bu məhlulun kütləsini topladığımız zaman, diqqət edək, M-B ilə M-B-ni topla, çünki S suyun kütləsidir ikinci məhlulda. M-B-dəki S-nin, yəni ki, ifadəsidir. M-B ilə M-B-ni topladığımız zaman alınacaqdır 2M. Burası isə diqqət etsək. Yəni, M-X bərabər olacaqdır 2M-ə. X, yəni ki, məhlulun üzərinə əlavə olunan sudur. İkinci məhlulun kütləsi də 2M olur. Buradan görürük ki, artıq məhlulun kütləsi 2 dəfə artıb. Yəni ki, 3-ü doğru götürürük. Və X bərabərdir M olacaqdır. Buradan da artıq bunu bildik. X bərabərdir M olduğundan, bunu isə də yazaq. X bərabərdir M olduğundan, birinci məhlulda, yəni M-B, B qəbul etmişdik duzun kütləsini. Niyə qəbul etmişdik? Çünki B qram suda, M qram məhlulda B qram su var. Suyun kütləsini M-dən çıxdığımız zaman duzun kütləsi qalır. M-B bölünsün məhlulun kütləsi. Bu bizə verəcək birinci duzun qatılığı. İkinci duzun qatılığını da tapmaq üçün M-B yenə yerində qalıb. Çünki duz əlavə etməmişik, su əlavə etmişik. Su əlavə etdikdən sonra da məhlulun kütləsi 2M olub. Görürük ki, bu zaman məhlulun qatılığı 2 dəfə azalır. Yəni ki, bir də 1-i götürərik. Cavab da ki, 1-3 edər. Ümid edirəm, başa düşdünüz. Əgər anlaşılmayan hissə varsa, bizə müraciət edə bilərsiniz videonun yorumunda. CH3, CH2, CH2 xlor, demək, burada Wurz reaksiyasıdır, qarşılaşma ehtimalı. Yəni, CH3, CH2, CH2 ilə özü-özü ilə qarşılaşa bilir. Nəticədə CH3, CH2, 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 CH3. Yəni ki, normal heksan əmələ gətirir. Və həmçinin CH3, CH, CH3, yəni ki, izopropil radikalı olan, yəni ki, xlor atomu burada birləşib ona, izopropil radikallar da özü ilə rastlaşa bilər. Yəni ki, 2 dənə CH3, diqqət edək CH, bu da CH3. Bunu özü-özü ilə birləşdirsək, CH-ı yenə bura əlavə edib CH3 və CH3 şəkilində yazsa, görürük ki, 2-3 dimetil butan alındı.
Və həmçinin bu radikalla da bu radikal birləşə bilər və bu zaman CH3, CH2, CH2, CH, CH3 və CH3 alınar. Rəqəmləmə zamanı bu tərəfdən, yəni ki, 1, 2, 2 metil, 3, 4, 5, 2 metil pentan. Demək, normal heksan alına bilər. Normal heksan alına bilər. Buradan deyir cavabı. Normal heksan alına bilər. Normal heksan. 5-i götürdük. 5-i götürdük. Normal heksan. 2 metil pentan alındı orada aşağıdakı formulda. Bir də ki, 2, 3 dimetil. Bir dəqiqə baxaq. Hə, 2, 3 dimetil oldu. Yəni ki, siz artıq orada yazmışsınızsa görərsiniz. 2, 3 dimetil. 2, 3, 5 olar cavab. 26-cı sual. 26-cı sualda maraqlı bir məsələdir bu da. Hədd edək. Deyir, SO və SO2 qaz qarışığı götürülüb. Deyir, oksigenlə yanması. Burada bilirik ki, SO yanacaqdır. P plus O2, SO2 əmələ gətirəcəkdir. Həcm miqdarlarını yazdıqda. SO-nun mol miqdarı, SO2-nin mol miqdarına uyğun. Burada 2A götürsəm, yəni ki, SO-nu 2A götürsəm, mol miqdarın, SO-dan ibarət tam yanma nəticəsində qarşı oksigen atomu sahib 1,6 dəfə artırsa, ilkin qarşıda SO2-nin həcm payını hesablayın. Baxaq görək. 2A götürdüyüm zaman SO-nu. Görürəm ki, oksigenin mol miqdarı bu tərəfdə 4A olar. Niyə? Çünki 2A SO2 əmələ gələcək. Bu ikini də bu SO2-nin mol miqdarına vırdığımız zaman 4A mol oksigen verər bizə. Yəni ki, burada 4A oksigenin həcmi olar bildiyimiz kimi. Və diqqət etsək burada, diqqət etsək, demək, ilkin birləşmədə, yəni buranı da B götürək. İlkin birləşmə, yəni ki, B mol SO2. İlkin birləşmədə oksigen atomları sayı burada 2B olacaqdır. 2B. 2A plus 2B ilkin birləşmədə oksigen atomlarının sayı olacaqdır. Və sonda isə demək, 4A plus 2B olacaqdır. Yəni ki, sonuncu da, yəni ki, diqqət etsə, bu hissədə 4A. Çünki artıq oksigen 4A oldu. Buradakı 2B yerində qalıb, dəyişməyib. Bununla bunu topladıqda ikinci, yəni reaksiya getdikdən sonra bu hissədə olacaqdır. 2B plus 4A. Və burada 2A plus 2B olan nisbəti də bizə deyir ki, 1,6-ya bərabərdir. Yəni ki, oksigen atomların sayı 1,6 dəfə deyir artıb. Və biz buradan hesablama apardıqda uzun hesablamadır. Mən bunu, yəni ki, bu videonu çəkməmişdən qabaq hesablamanı apardım. Yəni ki, siz də hesablama apara bilərsiniz. Tənliyi hesablayacaqsınız. A bərabər olacaqdır 1,5B-yə. Yəni ki, tənliyi də özünüz görəcəksiniz. 1,5B olacaqdır, yəni ki, cavab. Sonra, bunu da ki, A molun artıq bilirik ki, 1,5-dir. B daha doğrusu A 1,5 B-dirsə A 1,5 B-dirsə nəticədə burada yəni SO-nu SO-ya düşür 3B, yəni ki 2A 3B edir. 3B edir. 3B edir B ilə ifadə etdikdə SO2 də B idi. Bunların cəmi 4B edər və bu 4B-nin içində 1B SO2 olduğundan 1B SO2 olduğundan 1B mol yəni ki B mol SO2 olduğundan buna görə hesablayarıq. 100-ə vırdıqda B-lər ixtisar gedəcəkdir. Görəcək ki, 25% nəticə alındı 26-cı sualda. Yəni, ümid edirəm, bu da asan olar. Rahat bir suallardan idi. 27-ci sual. Qrafikə əsasən NH3-ün sürətini hesablaya bilərik. V bərabərdir. Qatılığın verib və zamanı verib. Delta S bölünsün delta T düsturundan, T düsturundan 1,8 çıxılsın 1 bizə verəcəkdir 0,8 yəni ki, mol miqdan dəyişməsi 0,8-dir.
zamanın dəyişməsi də ki 20-dən 30-a gəlib. Yəni diqqət etsək 1,8-də bu hissədə sabitdir. Sonradan başlayıb azalmağa. Bu da ki 10 saniyə ərzində reaksiyanın getdiyini göstərir. Reaksiyanın sürəti 0,08. Yəni 0,8 edəcəkdir. Yəni ammoniaka görə reaksiyanın sürəti 0,8-dir. Ammoniaka görə Z 0,8 olacaqdır. Z 0,8 üzr istəyirəm. 0,8 demək 3C-yə uyğun gəldi. Hidrogenə görə reaksiyanın sürəti, hidrogenə ammoniaka görə 0,8-dirsə, hidrogenə stoixometrik əmsallara görə 2-yə görə 3-dürsə, 0,8-ə görə X olar, X də bərabərdir, 0,12 çıxacaqdır. Bu da ki, artıq Y hidrogenə görə Y-dəki 0,12 Y variantına uyğun gəldi. Yəni ki, 2 də Y variantı edəcəkdir. X-də azota görə reaksiyanın sürəti hidrogen ammoniakdan 2 dəfə azdır. Yəni ki, gördüyümüz kimi 2 dənə ammoniak parçalandığı zaman 1 dənə azot əmələ gəlir. Yəni reaksiyanın sürəti azota görə ammoniakdan 2 dəfə azdır. Bu da ki 0,8-i 2-yə böldükdə 0,8-i 0,4 edir. B variantı uyğun gəlir. Yəni 1B 2Y 3C edəcəkdir burada. Situasiya məsələsi. Laboratoriyadadır şagirdlə müəllimin tapşırığı. Laboratoriyada şagird müəllimin tapşırığı ilə elektrik naqillərinin, məftillərinin, mətbəx qab-qacaqlarının və s. hazırlanmasında istifadə olunan X metalının nitrat duzu məhluluna bir qədər natrium OH məhlulu əlavə etdi. Əvvəl X metal hazırlanmasında istifadə olunan X metalının nitrat duzu məhluluna bir qədər natrium OH əlavə edib. O əvvəlcə ağ rəngli həlməşiyə bənzər çöküntü alındı. Həlməşiyə bənzər və ev mətbəx əşyalarının hazırlanması, naqillərin hazırlanmasında amfoter metal olaraq alüminiumdan istifadə olunur. Alüminiumun nitrat duzunun üzərinə natrium OH gəliblər. Bu zamanda alüminium hidroksidi alınacaqdır. Bu ağ rəngli həlməşiyə bənzər çöküntüdür. Ağ rəngli həlməşiyə bənzər çöküntü natrium nitrat da alınırdı. Daha bunu da yazam yaxşı. Natrium nitrat. Natrium nitrat da alınır burada. Sonra deyir, bunun üzərinə yenidən yəni X və Y maddənin kimya formulu yazın. X metalının nitrat duzu. X metalının nitrat duzu Y çöküntü. Y çöküntü alüminium hidroksid olduğu. Y alüminium OH3. Alüminium OH3. X-dəki bildiyimiz kimi alüminium oldu. Çünki X metalı deyir, metal olaraq alüminiumdur. Çöküntünün əmələ gəlməsini ifadə edən reaksiyanın tənliyini yazın və əmsallaşdırın. Yuxarıda yazmışam, yəni ki, əmsallaşdırmağa da ki, vaxt getməsin deyə özünüz edə bilərsiniz, rahat sualdır. 30-cu sualda da deyir ki, 5,4 qram X metalının artıq miqdarda X metalının artıq miqdarda natrium OH məhlulu reaksiyasında alınan qazın həcmini hesablayın. Burada da ki, alüminiumun natrium OH plus H2 ilə qarşılıq, H2O ilə qarşılıq təsir, çünki məhlul deyir. Əmələ gətirəcəkdir natrium aluminat plus hidrogen. Əmsallaşdıraq 2, 2, 2, 3 hidrogen qabağına. 5,4 qram deyir ki, alüminium natrium reaksiyası alınan qazın həcmini hesablayın. X olar, amma 54 ilə, yəni 2 vırılsın 27 ilə isə 3 vırılsın 22,4-dür. Tənasib qrup hesabladıqda X bərabərdir. Çıxacaqdır 6,72 litr. Yəni ki, siz çalışın bu məsələləri, yəni ki, tam şəkildə situasiya məsələlərində, yəni ki, birbaşa cavab yazmayın. Çünki orada situasiya məsələlərində birbaşa cavab yazılanda hesablama da nəzərə alınır. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Ümid edirəm ki, kömək olar Allahın izni ilə hər bir şagirdimizə, hər bir izləyicimizə həyatlarında və dərslərində müvəffəqiyyətlər, uğurlar arzu edirəm. Allaha əmanət olun.